Ən son xəbərlər və yeni məlumatlardan anında xəbərdar olmaq üçün kanalımıza abunə olub bildirişi açmağı və videoyu bəyənməyi unutmayın. Əhalinin diqqətinə, pensiyalarla bağlı gözlənilən xəbər gəldi. Pensiyaların nə qədər artacağı açıqlandı. Bu il pensiya artımlarında 2 minimum yenilik tətbiq olunacaq. Pensiyaların artımı bütün əmək pensiyalarına şamil ediləcək. Bunu açıqlamasında deputat Vüqar Bayramov deyib. O bildirib ki, əvvəlki illərdə təxminən 90 min vətəndaşın əmək pensiyaları indeksasiya olunmurdu. Vahid indeksasiya mexanizminin tətbiq olunması imkan verəcək ki, məhz həmin vətəndaşların da əmək pensiyalarında artımlar müşahidə olunsun. Pensiyalar yardımlar nəzərə alınmaqla indeksasiya ediləcək. 2022-ci ildə pensiyaçılara 200 manat yardım ödənilib. Bu, aylıq olaraq 16,7 manatdır. Bu da pensiyaçıların pensiya məbləğinə əlavə olunacaq. Məsələn, vətəndaş 400 manat pensiya alırsa, onun üzərinə 16,7 manat əlavə olunacaq. Bu da 416 manat 70 qəpik edəcək. Bu məbləğ isə orta hesabla 15% indeksasiya olunacaq. Bu zaman 400 manat pensiya alan vətəndaşın pensiyasında təxminən 62 manat artım qeydə alınacaq. Deputat qeyd edib ki, mövcud qanunvericiliyə əsasən, əmək pensiyalarındakı artımlar əvvəlki ilin orta aylıq əmək haqqındakı artım faizinə uyğun olaraq həyata keçirilir. Ötən ilin 11 ayının yekunlarında əmək haqqı artımı 14,5% olub. İlin yekununda illik orta aylıq əmək haqqı artımının təxminən 15% olacağı gözlənilir.